Şuşa şəhərində keçirilən Dünya Azərbaycanlılarının 5-ci qurultayının iştirakçılarından Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin ünvanına təşəkkür məktubları gəlməkdə davam edir. Əziz İsrail Azərbaycan Beynəlxalq Assosiasiyasının Prezidenti Lev Spivakın göndərdiyi məktubda deyilir. Hörmətli Cənab Prezident, İsrail nümayəndə heyəti Şuşa şəhərində keçirilən Azərbaycan diasporunun 5-ci qurultayında harda yaşamasından asılı olmayaraq Azərbaycanın hər bir vətənpərvərinin əziz arzusunun təcəssümünə çevrilməsi təntənəli tədbirdə iştirak etmək fürsətinə görə sizə səmimi qəlbdən təşəkkür edirik. Zəfər qurultayı Azərbaycanın mədəniyyət paytaxtında uzun illik işğaldan azad edilmiş Şuşa şəhərində keçirilib və bu Azərbaycanın 44 günlük vətən müharibəsində qalib gəlməsi, ərazi bütövlüyünü bərpa etməsi sayəsində mümkün olub. Azərbaycan hərbçilərinin tarixi qələbəsi sizin müdrik rəhbərliyiniz, dəqiq siyasi taktikanız, mahir hərbi strategiyanız və incə diplomatiyanız sayəsində əldə olunub. Azərbaycan diasporu sizə minnətdardır. Çünki bu qələbə nəticəsində vətənimiz tarixi ədaləti bərpa etdi və Azərbaycan xalqı fəxrlə qalib xalq adlandırılmağa başladı. Qurultayın yüksək səviyyədə təşkilinə, eləcə də Azərbaycan həqiqətlərinin İsraildə təbliğində göstərdiyi daimi köməyə və dəstəyə, icmamızın fəaliyyətinin koordinasiyasında əziyyətli və fasiləsiz işə görə sədr Fuad Muradov başda olmaqla Azərbaycan Respublikası Diasporla İş üzrə Dövlət Komitəsinin bütün əməkdaşlarına təşəkkür edirik. Vətənimizə və bütün Azərbaycan xalqına sülh və firavanlıq arzulayırıq. Deyə Əziz Beynəlxalq Assosiasiyasının prezidenti Lev Spivak qeyd edib.